pulu çək məndən, çək la pulu məndən. Şərəkünəmi yığıb bana qaçırsan. Avropa məhkəməsində məndən şikayət eləməyə. Ha, bilmirəm güya. Vay, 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 vay. Kakti bənə stıdına, xırda buynuz. Parasyonluq, kakti bənə stıdına. Nəmə gerəksiz şeylər? Sən də sənin buratun, mujik Teymuraz. Surqut Teymuraz gedib Avropa məhkəməsində rabota verə. Sənə nə bax, sənə nə bax. Vay, vay, vay. Dasvidaniya, idi suda, etəcə Teymura. Sən məni qarıb qarışdırma, gedirəm Surquta. Oradan gedəcəm Vladivostok, canım sənə desin Xantimantisk, Sibir, Yakutiski, Tula. Hamısını çıxıb gedib gəzəcəm. Tula özünsən, Tula özünsən, bildin? Sənə demirəm, Tula deyirəm, Tula şəhərinə gedəcəm. Get də, biz nə oldu deyirdim, mən bu iki yerə bölməsəm bu evi, heç papanın oğlunu döyürəm. Nə oldu, nə yaxşı qaçırsan? Ay Agureç, ay Agureç, səncə mən dünya malına görə gəlmişdim vətənə. Əlbəttə. Hə, net, net. Tıminya, heç kimdən səhv salma, Kaşqaş. Bilirəm, mən. Hə, Yojik, mən Surqutdan gələndə bilirsən papa üçün nələr almışdım? Nə almışdım? Papa üçün çubraşka konfet almışdım. Papa üçün alyonka var, üstündə qız şəkili, ondan almışdım. Papa üçün türkülolluq balonlarda şokolad yağı almışdım. İri salmışdım, rasiski, yapışır damağa aylarla qopmur. Görmədim. Sonra papa üçün canım sənə desin, anqılbəs almışdım. Anqılbəs nədə la? Qara kişi yoxdur balonun üstündə, qara kişi, ondan almışdım. Ha, o qara kişi, yara bildim də, heç mən görmədim, nə oldu? Tumbala tumbala gəldin, heç sizə gətirmədin, əli boş. Do, ya tul, pırıqa, ya pırıqa. Bələrdim, dolardan birində. Ya pırıqa. Yox. Kamuqa var iş pırıqa la. Eləmə, eləmə yerə keçdik şeylər. Eləmə, məni nervləndirmə. Papa ölmüşdü də, nəyə götürək, ölüyə verəydim şokoladları. Yasa verərdik də, şifreyi düzərdik də, biyabır olduq. Bütün yası biz, əncir mürəbbəsi suyu ilə yola verdik, cəmaat bizə gülmürdü. Vay, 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 xırda buyunuz, xırda buyunuz. Ay, parasyonuq. Deyərdim də, deyərdim, papa umirayid, mən də gətirəydim də. Demədim, anna xələbə buladım. Nə dedin? Demədim ki, gəl papayla sağollaş, ölüm. Sən dedin ki, gəl papayla praşat elə. Praşat elə. Mən də o vaxtı gedəndə papayla işim çıxdı, təcili getdim deyə, papayla görüşə bilmədim. Mən elə bildim, o görüşmə gedirsən ki, gəl papayla görüş, təzədən get. Ya papanı bilirsən, necə çox istəmişəm. Ya papanı şeytcadan istəmişəm. Mən istəməmişəm. Mən Surquta gedənlər, bu plaşı mən 17 ildir əynimdən çıxarmıram. Niyə çıxarmırsan? Papanın zapıxını alıram. Zapıxı. Gördüm də, qışın oğlan çağında papadan əlindən aldım plaşı, giyindin, getdin. Ki yazıq vaspalənindən öldü ye. Bütün saroçka ilə fırıram qışı. Böyrəkdən getdi. Papa ondan ölmədi. O pijama geyinmirdi deyə o vaspalən oldu. Vaspalən oldu. Ondan öldü. Nə neçim o da, Kaşqay. Yazıq. Mənim. Sənin domunda gözüm yoxdur. Mənim ya mujiki, ya normalni çelavek, kakoy Teymuraz, Surqut Teymuraz. Bu evdə, eşikdə, papanın o velosipedi də sənə qalsın. Mən gedirəm. Doğrudan mənə qalsın. Mən dözülmə ağrılara, acılara tahib edirəm. Şeytandan ümid umuram, İblisə xitab edirəm. Ürəyimin al qanını döndərib şərab edirəm. Başıma çəkib içirəm, səni unutmaqdan ötürü. Arzumu kəsib içirəm, səni unutmaqdan ötürü. Səndən papar iyi gəldi, rəhmətliyindən də belə qaz iyi gələr. Mənə qalır da. Götür. Özümə gitsin. Get. Ölü ki bu, Surqut icdi minə. Senin fitna üçün minik ya budur tam.
Qulağaz, sulu kimliləm. Fazil, şeylə, bu nə qədər ki avtovağzalda başı qarışıb, sür bizim məhliyə, bizim evə. Girim evdən bir dənə tez bazar kupçanı götürürüm, çıxaq gedək. Xaraço, davay, sür, sür. Sağ ol. Bu surqutun yolu da öyrək, hala, bahara gedir, hala. Ay, da evə gedir, ey Teymuraz, ey kupçanı dalıyacaq, ey. Sən necə adamsan, hala. Qoymayacağım səni, ya, qoymayacağım. Qoymayacağım, evi bölə bilməyəcəksən. Sən o ev qismət olmayacaq.